4 ay vardı. Ananın gözləri yol çəkirdi. Başqa bir dərdi yoxdu. Oğul dərdi idi, dərdi. Sorurdu, balam hanı hər cəbhədən gələndən. Ondan xəbər gəlməyir, xəbər gəlir öləndən. Yerəmi batdı oğlum, göyəmi çıxdı oğlum. Bəlkə mən yanılmışam, əzəldən yoxdu oğlum. El bilir, uşaqlıqdan ona xələf olmayıb. Ürəyimə damıb ki, oğlum tələf olmayıb. Səbəb nədir ki, yazmır anaya bircə kağız? Oğul, oğul deməkdən qabar oldu. Dil, ağız. Qəlbindəki ilk yara tazə idi. Bu ilki idi. Onu bu hala salan nübarə idi. İlki idi. Qalxırdı yatağından, dan yeri söküləndə. Hər qapı açılanda, hər qapı döyüləndə, dikilirdi ananın gözləri bir nöqtəyə. Sevinirdi. Oğlumdan bəlkə məktub var deyə. 4 ay vardı. Ananın gözləri yol çəkirdi. Başqa bir dərdi yoxdu. Oğul dərdi idi dərdi. Tanımayan tapılmaz məhəllədə paçtalyonu. Hamı istərdi onu. Hamı sevərdi onu. Onu tanıyırdılar adamlar addımından. Bir bayramdı çantası dolu gəldiyi zaman. Anaya şad xəbərlər gətirmişdi vaxtilə. İndi kağız almayan ana gələrək dilə söylədi paçtalyona bir neçə acı kəlmə. Məktub olmasa bir də sən bu həyata gəlmə. Paçtalyon söz demədi. Dizsiz dayanıb durdu. Elə bil dağ başında onu ildırım vurdu. Ananın gözlərində sual gördü bir yığın. Başını yerə dikib dayandı xeyli dalğın. Sinəsini ötürüb sonra küçəyə çıxdı. Fikirlər, düşüncələr həssas qəlbini sıxdı. Deyirdi öz-özünə ananın haqqı vardı. Geniş dünya oğulsuz onun qəlbinə dardı. 4 ay vardı. Ananın gözləri yol çəkirdi.